Bismillah, assalamu alaykum və rahmetullah. Ötən 2 videoda biz axşam zikrinin 2 hissəsini öyrənmişdik. İndi isə 3-cü hissəsinə nəzər yetirəcəyik. 3-cü hissə belədir: Rabbi es'aluka khayra ma fi hazihi al-laylati və khayra ma ba'de. Gördüyünüz kimi bu 2 cümlə bir-birinə çox bənzəyir və sadəcə 1-2 söz fərqi var. Bu əzbərləməyi asanlaşdırır. 1-ci cümlə. Bu cümlə səhər vaxtı oxunan zikrdəki cümləyə oxşuyur. Rabbi ey Rəbbim Əsəlukə. Tipi-dən öyrəndiyimiz kimi, əsəlu mən istəyirəm kəsan. Əsəlukə mən sanan istəyirəm. Xeyra xeyr mə o şey ki. Fi içindəki hazihi. Səhər zikrində bu hissədə həzəl-yəum deyirdik. Çünki yəum kişi cinsindəndir. Axşam sözü isə leylədir. Bu da qadın cinsindədir. Ona görə də burada həzəl-leylə yox, hazihi əl-leylətə deyəcəyik. Çünki hādhi qadın cinsindən olan sözlər üçündür. Fī hādhihi laylati bu axşam içində, bu axşamın deməkdir. Və xayra, və xeyr, mə o şey ki, bə'də sonra h hə, ondan. Eyni ilə bu hissədə səhər zikrində bə'dəhu deyirik. Çünki səhər sözü kişi cinsində idi. Axşam sözü isə qadın cinsində olduğu üçün burada bə'dəhə deyəcəyik. Bə'dəhə ondan sonra. Bir sözlə səhər kişisində, gecə isə qadın cinsində olduğu üçün səhər və axşam zikirlərində bu sözlərdə fərqlər vardır. Qalan hər şey eynidir. Beləliklə, ey Rəbbim, əsəlukə xeyrən mə fi hazihi ləylə. Mən səndən bu gecənin içində olan xeyri istəyirəm. Və xeyrən mə bədəha. Hə. Və ondan sonra gələn xeyri də həmsinin. Bu zikirdəki mesaj budur. Ey Rəbbim, mən səndən bu dünya həyatımda və axirətim üçün ehtiyacım olan bütün xeyrləri istəyirəm. Bu dünya həyatı üçün istəyəcəyimiz xeyirlərə, sağlamlığı, bəlalardan qorunmanı, çətin sınaqlardan uğurla keçməyi, dərdlərə şəfaanı, bərəkəti göstərməyə olar. Axirət həyatı üçün bu axşamda istəyəcəyimiz xeyirlər isə namazların qılınması, Quran oxumaq və Allah Tealanı gözəl şəkildə zikr etməkdir. Bunları Allahdan istədikdən sonra biz həmçinin xeyirli əməllər etməyə köçməliyik. Çünki biz bu zikirdə Allahdan xeyra məfi hazihi leylə və xeyra ma bədah hə istəyirik. Olur ki, bu axşam və sonrası üçün xeyirli əməllər etməyə də diqqət edək ki, Allah bizə müvəffəq etsin. Bu dərslik bu qədər. Axşam zikirlərinin növbəti dərslində görüşənədək. Daha çox dua və zikirlər üçün YouTube-da bəyinə kanalına daxil olun. Vəsəlamu aleykum.